Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan və Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken New Yorkda taxıl sazışı ki, İsveçin NATO-ya qəbulu və Qarabağda baş verən son hadisələri müzakirə ediblər. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, BMT Baş Assambleyasının 78-ci sessiyası çərçivəsində baş tutan görüş 45 dəqiqə davam edib. Görüşdə iki ölkə arasında münasibətlərin inkişafı üçün qarşıdakı dövrdə atılacaq konkret və konstruktiv addımlar ətrafında fikir mübadiləsi aparılıb. Söhbət zamanı həmçinin Qara Dəniz taxıl təşəbbüsü, İsveçin NATO-ya üzvlüyü və Qarabağdakı son hadisələr də müzakirə edilib.